Tikintidə qaz-betonun tətbiqi çox mərtəbəli binaların təhlükəsiz, etibarlı olmasını təmin edəcək müasir texnologiyadır. Qobustan markası bu texnologiyanı təqdim edir. Türkiyədə baş verən zəlzələ tikintidə istifadə edilən məhsulların keyfiyyətli olması məsələsini yenidən gündəmə gətirdi. Bəs çox mərtəbəli binaların təbii fəlakətlər qarşısında dayanıqlı olması üçün tikintidə hansı normativlər tətbiq edilməlidir? Dünya təcrübəsi göstərir ki, inşaat sayəsində həm ekoloji, həm də təhlükəsizlik baxımından ən etibarlı vasitələrdən biri qaz-betondur. AAC şirkəti Azərbaycanda bu texnologiyanın düzgün tətbiqini həyata keçirir. Avropadan bütün dünyaya yayılan bu texnologiyanı Qobustan markası təqdim edir. Şirkət məhsulu istehsal etməklə yanaşı, tikinti sayəsində tətbiqini və ustalara lazım olan təlimlərin verilməsini də öz üzərinə götürür. Qaz-beton binanın əsas konstruksiyasına düşən yükün həcmini azaldır. Bu da tikilinin ömrünü uzatmaqla daha etibarlı olmasına, təməl betona düşən gərginliyin azalmasına gətirib çıxarır. AAC müasir tikinti materialları zavodu 2011-ci ildən Qobustan markası altında qaz-beton istehsal etməkdədir. Beynəlxalq və yerli standartların tələblərinə əsasən məhsul istehsal edilir. Qardaş Türkiyədə baş verən zəlzələlər tikinti materialların keyfiyyətinə və davamlılığını gündəmə gətirir. İnkişaf etmiş ölkələrdə qaz-beton məhsulu zəlzələ davamlılığı baxımından inşaata daha çox istifadə olunan məhsuldur. Regionda müəssisəmiz bu məhsulun əsas istehsalçısıdır. Hazırda bu məhsula tələbat yerli inşaat şirkətləri tərəfindən xüsusilə artmaqdadır. Məhsulun istehsalı Alman texnologiyası əsasında aparılır. Mövsümü termal xüsusiyyətlərə malik olmaqla istilik və sərinlik izolyasiyası mövcuddur. Yanğına davamlıdır. Ekoloji təmizdir, radiasiya daşımama xüsusiyyətinə malikdir, enerjiyə qənaət edir. Səs izolyasiyası yüksəkdir. Hər bir məhsulun GOST 31360-2007 standart tələblərinə uyğun laboratoriya sınaqları mövcuddur. Bununla yanaşı tikinti vaxtına da qənaət edilir. Nəzərə alsaq ki, bu texnologiyanın düzgün tətbiqi Azərbaycanda inşaat sahəsində çox da əhəmiyyətli şəkildə yayılmayıb. AAC şirkəti təklif etdiyi məhsulun sahədə tətbiqini məsuliyyətlə öz üzərinə götürür.